Naxçıvan Dövlət Universitetində təhsil alan Avropa çempionları ilə fakültə tələbələrinin görüşünə həsr olunmuş tədbir keçirilib. Universitetin rektoru Elbrus Isayev qeyd edib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2020-ci il 14 fevral tarixli sərəncamı ilə təsdiq edilmiş 2020-2025-ci illər üçün Muxtar Respublikada idmanın inkişafına dair dövlət proqramının qəbul edilməsi Naxçıvanda idmanın kütləviliyinin artırılması istiqamətində atılan mühüm addımdır. Rektor bildirib ki, idmanın kütləviliyini artırmaq, tələbələr arasında yüksək səviyyəli yarışlarda müvəffəqiyyətlə çıxış etmək və dərəcəli idmançıların hazırlanması işini daha da yaxşılaşdırmaq məqsədi ilə idmanın maddi texniki bazasının möhkəmləndirilməsi daim diqqət mərkəzində saxlanılır. Vurğulanıb ki, Ali Təhsil Ocağının idman bazası təmir edilərək yenidən qurulub, mini futbol meydançasının süni örtüyü yenisi ilə əvəzlənib, pedaqoji fakültədə yerləşən idman zalı, böyük idman kompleksi təmir edilib və idman məşğələləri lazım olan avadanlıqlarla təchiz edilib. Universitetdə bədən tərbiyəsi müəllimi və məşqçi kadrların hazırlanmasına da ciddi fikir verildiyini diqqətə çəkən rektor qeyd edib ki, hər il Ali Təhsil Ocağında 70-80 ixtisaslı kadr hazırlanır. Eyni zamanda idmanın müxtəlif növləri üzrə idman hakimlərinin hazırlanması da diqqət mərkəzindədir. Bu il futbol, voleybol və cüdo güləşi üzrə seminarlar keçirilib və bu seminarlarda 30-a yaxın tələbə iştirak edib. Bu həftə isə basketbol idman növü üzrə də hakimlik seminarının keçirilməsi planlaşdırılıb. Naxçıvan Muxtar Respublikasında bədən tərbiyəsi və idmanın inkişafı adlı çıxışında bədən tərbiyəsi və idman kafedrasının müdiri əməkdar bədən tərbiyəsi və idman xadimi Əvəz Tağıyev bildirib ki, Muxtar Respublikada idmanın inkişafına ciddi fikir verilir və bu sahənin inkişafını təmin etmək məqsədi ilə respublikanın hər yerində müasir idman strukturları yaradılır. Diqqətə çatdırılıb ki, hər il birinci kurs tələbələri arasında tələbələrin fiziki hazırlığını yoxlamaq və birinci kurs tələbələrini müxtəlif idman məşğələlərinə cəlb etmək məqsədi ilə seçmə yarışları keçirilir. Universitetdə 15 idman növü üzrə məşğələlər fəaliyyət göstərir ki, bu məşğələlərdə hər gün yüzlərlə tələbə idmanın müxtəlif növləri ilə məşğul olur. Universitet idman klubunun sədri, pedaqojika üzrə fəlsəfə doktoru, dosent Məmmədəli Rəhimov Naxçıvan Dövlət Universitetində idmanın inkişafı mövzusunda çıxış edərək vurğulayıb ki, Ali Təhsil Ocağında fiziki tərbiyə və idman sahəsinə xüsusi qayğı göstərilir. Universitetdə aparılan idman işi idmançılarımızın müxtəlif miqyaslı yarışlarda çıxışları zamanı özünü biruzə verir. Belə ki, son zamanlarda universitetin tələbələrindən Tayfur Əliyev 1-ci Avropa oyunlarında 3-cü yeri tutub, şahmatçımız Toğrul Həsənzadə və Pərviz Qasımov müxtəlif beynəlxalq turnirlərin qalibi olaraq usta normasını, Sadiq Məmmədov isə FIDE usta normasını ödəyiblər. Karatetçilərdən Sərcan Məmmədov və Aslan İsmailov isə Avropa birinciliklərində müvəffəqiyyətlə çıxış ediblər. Sərcan Məmmədov 2019-cu ildə İran İslam Respublikasında keçirilən Karate-Do üzrə beynəlxalq turnirin Bakı şəhərində keçirilən 20 yanvar şəhidlərinin xatirəsinə sunulmuş beynəlxalq turnirin qalibi olub. Sərbəst güləşçilərdən Ramid Yaqubov və Azər Əliyev Azərbaycan Respublikası çempionu olublar. Universitetin qız tələbələri Azərbaycan Respublika birinciliklərində və beynəlxalq turnirlərdə müvəffəqiyyətlə çıxış ediblər. Badmintonçu qızlar ümumi komanda hesabında 4 dəfə Azərbaycan ali məktəblərinin universiyadasının qalibi olub, 2 dəfə isə mükafata layiq 3-cü yeri tutublar. Universitetin tələbəsi Parisə Rüstami isə İran İslam Respublikasında keçirilən badminton üzrə beynəlxalq turnirin qalibi olub. Uzunoba gölü sahilində keçirilən çimərlik futbolu üzrə Naxçıvan Muxtar Respublika birinciliyi yarışlarında universitet komandası bütün rəqiblərinə qalib gələrək 1-ci yerə layiq görülüb. Sahil parkında keçirilən stolüstü tenis yarışlarında mükafata layiq bütün yerləri Ali Təhsil Ocağının tələbələri tutublar. Çempion tələbələr idmanın inkişafına göstərilən dövlət dəstəyinə görə minnətdarlıqlarını ifadə ediblər. Sonda rektor universitetin idman imicini layiqincə qoruyan tələbələrə diplom və hədiyələr təqdim edib. Saadət Əliyeva, Akşin Məhərrəmov, xəbərlər.